Mühəndis xidmət rəisi köməkçisinin məlumatına görə bu ərazi minalı olduğuna görə hərəkəti davam eləmirik burdan. Rəhmət olmasa burdan göstərmək mümkünsə göstər və hadisəni qismən danış. Belə əyani şəkildə. Təxminən neçə metrə getmişdi? Hansı qaydada hərəkət etmişdi? Bir də o səngərin əgər hündürlüyü bu qədərdirsə, eynidirsə onları izah elə. Hardaydı? Nə qədər getdiniz? Qapçaları keçdi və bu səngərlə hardasa dedim ki, 140-150 metr irəli getdik. 17 istiqamətə. Havuz Əhmədli Müşfiq yol boyunca ilə məndən arasında 2-3 metr məsafədə idi. Ona silah var idi, məndə silah var idi. Kim öndə idi, kim arxada idi? O qabaqda idi, mən biraz arxada idi. 1-2-3 metr. Haradasa 100 metr getmişdik ki, qəflətən arxadan 2 nəfər mən ağzımdan biri ağzımda, digər isə əllərimdən yapışdı və mən yerə axıtdılar. Sizdə silah var idi? Xeyr, yox idi. Çalış, Əhmədli Müşfiqdə var idi. Sonra onlardan biri, onu dediyim ki, məndə kaskanın ağzı bağlı deyildi, açıq idi. Yəni, bizdə kaskanın çoxunun ağzı bağlanmırdı. Onlardan biri kaskanı çıxartdı və onların da mənim başıma vurdu. Dərbənin təsirində mən bir az özümü itirdim və digərsə sıxıb mən yerə yıxıldı. Sonra onlardan biri qabağa keçdi. Onlardan biri qabağa keçdi və mənim başımı ayaqların arasına saldı. Və bu istiqamətdə çıxmışdı. Digərsə arxada mənə tutmuşdu. Onu deyim ki, onlar... Göstər, sən üzün hansı tərəfə idi? Üzün bu istiqamətdə. Üzü bu tərəfə durmuşdu. Yani, hansı vəziyyətdə idi? Bu vəziyyətdə. Belə bir nəfər qabaqda... Dur. Elə. Bir nəfər qabaqda başımı ayaqların arasına tutub çıxmışdı. Bir nəfər də arxada. Bir nəfər də arxada idi belə. Çalış. Onu deyə dedim ki, mən ağzımı tam tutmamışdım. Mən Əhmədli Müsbü çağıra bildim. Yəni, komandir məhdub var dedim. Olsa əhmiyyət verməli ona. Sonradansa məndən haradasa bir 15 metr, 20 metr məsafədə iki nəfər qara paltarlı adam gördüm. Sizi tutanları bir təsvir edə, geyimlərini görə bildiniz mi? Qara paltarda idilər. Silahları Türk qara, var idi? Yanındakilarda görmədim, silah qabadakilərdə var idi. Var idi. Əhmədli Müşfiq sizdən nə qədər alıydı? Haradasa bir 4-5 metr qabaqda. 4-5 metr. Davam edin.